Hər kəsə salam. Bugün mən sizlərə yeni hazırladığımız şiş qablarını təqdim edəcəm. Şiş qablarımız yeni dizayndadır. Ox formasında hazırlanmışdır. İçərisində 6 ədəd tikə şişi və 4 ədəd isə lülə şişi yerləşir rahat formada. Qablarımız fərqli-fərqli rənglərdə, fərqli-fərqli bəzəklərdədir. Gördüyünüz kimi bir qabımızın ayaq hissələri fərqlidir, digərləri isə başqa formada olaraq hazırlanmışdır. Qablarımız təzə metaldan hazırlanmışdır, fərqli-fərqli boyalardan istifadə edilmişdir. Ayaq hissələrində istifadə olunan bəzəklər fərqli-fərqlidir. Ayaq və ox hissələri fərqli-fərqli bəzəklərdən istifadə olunmaqla hazırlanmışdır. Qablarımız dəst şəklində, şişlərlə birlikdə və ayrılıqda da satışı həyata keçirilir. Şiş qabımızın üzərindəki şişlər təmiz neft materialdandır. Gördüyünüz kimi bu şişlər tikə şişlərimizdir. Bu şişlərimiz isə lülə üçün nəzərdə tutulmuşdur. Taxta qupludur, eyni ölçüdədir, hamardır və təmiz neft materialdandır. Burada isə çoxlarımızın xatırladığı soğun plitədir. Plitəmizin kalçoları çıxdıqdan sonra onun içərisinə əlavə təndir aksesuarımız yerləşdirilirdi. Bu aksesuarımızın 8 dənə xüsusi şiş var idi. Burada alov yandığı zaman qapalı məkanlarda alovun hissi içəri vurduğundan biz əlavə yeni bir aksesuar da hazırladıq ki, yanan alovunun qarşısını bu şəkildə qapatsın. Əl hissəsi yuxarıda olduğundan əl yanmır, rahat formada götürüb, rahat formada yenidən üzərinə qoya bilərsiniz. Alov yandıqdan sonra qapağı kənara qoyub, 8 dənə xüsusi şişimizə ətləri keçirib, içərisində təndir kababı pişirə bilərsiniz. Bu və bunun kimi digər yeniliklərdən hər zaman xəbərdar olmaq istəyirsinizsə, YouTube kanalımıza abunə olub, videoları bəyənib, dostlarınızla paylaşa bilərsiniz. Növbəti videolara qədər.